Bəşəriyyət COVID-19-la mübarizə yolunun təxminən 60%-ni keçib. Big Az Axar Aza istinadən xəbər verir ki, bunu Ümumdünya Səhiyyə Təşkilatının baş elmişçisi Sumia Swaminathan deyib. Swaminathan pandemiyanın tezliklə bitəcəyinə və insanların normal həyata qayıdacağına inandığını vurğulayıb. Bu kontekstdə o, əhalini virusun mutasiyasından qorunmaq üçün peyvənd prosesini sürətləndirməyə çağırıb. Qeyd edək ki, üstün məlumatına görə, pandemiya başlayandan bəri dünyada 236 milyondan çox koronavirus infeksiyasına yoluxma halı qeydə alınıb. İnfeksiya 4,8 milyon insanın ölümünə səbəb olub. İranın hava məkanı Azərbaycan təyyarələri üçün açıqdır. Oxu24.com xəbər verir ki, bunu İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Səid Xətibzadə deyib. Xətibzadə İranın Azərbaycanla münasibətlərdə əsas prinsipinin qardaş davranışı olduğunu söyləyib. Qeyd edək ki, bir neçə gün öncə İran Bakıdan Naxçıvana uçan hərbi təyinatlı nəqliyyat təyyarələri üçün hava məkanını bağlamışdı. Azal isə buna cavab olaraq, mülki uçuşlarda da İran hava məkanından imtina edərək Ermənistan hava məkanından istifadə etmişdi.